Əziz valideynlər, əgər övladlarınızın sağlam olmağını istəyirsinizsə, onları energetik içkilərdən uzaq tutun. Sağlam Olmaz xəbər verir ki, bu sözləri Baku City Hospitalın ümumi cərrahı, elastografiya mütəxəssisi, tibb üzrə fəlsəfə doktoru Sevinç Salahova deyib. O bildirib ki, bu içkilərin tərkibində olan toksiki maddələr orqanizmə zərər verir. İlk növbədə qaraciyəri zədələyir, hətta qaraciyər çaşmazlığına qədər gətirib çıxarır. Əgər sağlam övlad istəyirsinizsə, bu içkiləri qəbul etməlisiniz. Həkimlə əlaqə saxlamaq üçün 050 315 17 17 mobil nömrəsinə zəng edə bilərsiniz.